Nardaran hadisələrinə görə həbs olunmuş Talih Bağırovun yanına telefon keçirilməsinə cəhd edilib. Bu barədə penitensiar xidmət məlumat yayıb. Qurumdan bildirilib ki, martın 21-də Bağırov Talih Kamiloğlunun yanına 3 az yaşlı övladları ilə birgə qısa müddətlə görüşə gəlmiş həyat yoldaşı, Bakı şəhər sakini İsmailzadə Leyla Mir Yaqub qızı tərəfindən gətirilmiş sovqata və əşyalarına baxış keçirilən zaman uşaq çantasının içində oyuncaqların arasında bir ədəd Samsung markalı mobil telefon və bir ədəd danışıq kartı aşkar edilib. Penitensiar xidmətinin İctimaiyyətlə Əlaqələr Mərkəzinin rəisi Mehman Sadıqov açıqlamasında məhbusun xanımı Leyla İsmailzadənin Qobustan həbsxanasına mobil telefon keçirmək cəhdini bir daha təsdiqləyib. O bildirib ki, Leyla İsmailzadənin işi Ədliyyə Nazirliyində araşdırılır. Hadisə ilə bağlı Talih Bağırovun atası ilə əlaqə saxladığı o Kanal 13-ə müsahibəsində bunları dedi. Uçaqlanılır, yox, ailə görüşünə gediblər olar. Onlar ailə görüşünə gedirlər, orada da müdərazlıq elinədə olubdur. O balaları da yığışıb gedirlər, hansı körsə uşaqlar yaşlar da, ən balacaq. O evdə də o elə işlərlə telefon, mənim telefonumdur, xəbərlərə mən ancaq baxıram orada, ancaq və ancaq da. Elə heç nümrəsinə pul vurmamışıq, elə elə də basıb qalır. O telefonda oradan dinəndən dinəndən soruşdurlar, nümrəsin də, kodun da verdik, baxdılar ki, başqa bir xəbər yox. Bazar günü gələcəklər Allah deyil. Bazar günü gələndə onlar deyə bilər də, bizə onlar deyirlərdir. Oradan zəng deyilir, bizə deyirlər ki, hədiyə xələr gəlməsi, məsələ belə də. O duvalar ən banacası uşaq deyilirsə, başqa bir mallarına da işte, tapa bilmədiyə deyilən onu. Bir gün axşam yemək nasıl çürürlər də, qarışıqlıq edir. Hər bir xizdanına yırtıb da gelirlər, orada çıxan da, onlar da bizə günlə gün olsa zəng deyilir, soruşurlar, yoldaşım da evdə. İnanmıram, yəni onlar elə şeyləsinlər. Yəni həqiqət bir şeydə, orada başqa bir şey yoxsa, o olmaz.